Elmir bala, gül bala, nətərsən, yaxşısan, xoş gəlirsən. Sağ olsun, sana yaxşı səslər göndərən kişilər, yaxşı sənətkərlər var. Sağ olsunlar, hamısı. Çoxdan bir çəkilişim vardı, onu da göndərdim. Gündüz Amin həmişə sağ ol, belə əla göndəribdi. Böyük Ağa Amin, Zahir Amin, Allah canlarına sağlıq versin, hamısı. Hamısı dəstəkləyib sənə. Allah hamısının özünə bir can sağlığı versin. Gördüyümüz işlərin bəhrəsini görürük. Ha, Elmir bala? Ya Allahın adı. Elmir bala, çoxdan bir qoş şapalaq çanmır. Biraz qoş şapalaq çanmır. Bağınla da o təzə dərsi bildin də. Vaa. Thank you.
bir öpüm ver lan, bana öptün. Sen aynen de ben öpürem bütün talabalarımın hamısını. Bəli. Yenə deyirəm, Erdəniz müəllimin gördüyü işlər hamısı göz qabağındadır. Allah canlarına sağlıq versin bizi dəstəkləyən qardaşların. Bizdə dayanmaq yoxdur. Budur, Elmirdən qabaq da çəkilişlər olubdur. İndi baxacaqsınız Allah qoysa, aziz YouTube dinləyiciləri. Biz ayın 31 gününü, 30 gününü işləyirik. Yəni təkrar deyirəm. Yəni, kim nə tərif rəis deyir, elə də başa düşsün. Orada kommentariyalarda yazan olanlara deyirəm. Nə tərif rəis deyir, elə də yazın. Bizə yaxşı, qəşək qiymət verən qardaşlar var, sağ olsunlar. Allah canlarına sağlıq versin. Evləniz müəllimi yaşayış yeri Gəncə şəhəri, iş yerimiz Dəmiryolçular Mədəniyyət Sarayının qapısı, xalqımızın balalarının üzünü açıq. Daha Elmir bala. Elmir bala, bəlkə dükkanına söz deyəsən, hə? Salam deyəsən Gündüz əmini, Əhəddin əmini. Əmlərin hamısı sağ yaxşı qiymətlər verirlər, yaxşı layiqlar verirlər, yaxşı kommentariyalar yazırlar. Sağ olsunlar, Allah canlarına sağlıq versin. Keçə də bilərsən.